Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bir zamanlar meyxana ustası kimi tanınan Cavid Dağlının son halı təcrübə səbəb olub. Mətbuat az xəbər verir ki, YouTuber Nail Kəmərli meyxanasının fotosunu paylaşaraq onun narkomaniyadan əziyyət çəkdiyini qeyd edib. Bir zamanlar gözəl meyxana deyən Cavid Dağlının indiki halı. Narkomaniyanın qurbanı, qeyd edək ki, hazırda 38 yaşı olan Cavid Dağlı 2004-cü ildə məşhur Ədə Gəlsinə layihəsində iştirak edib və yarım finala qədər irəliləyib.